Run. Salam dostlar, Ron kanalında hamısı hoş gördüyüm, ben Elvin. Bugünlerin yine de çok meraklı bir videoda karşınızdayız. Demek ki videomuz da sual cevap videosudur. Tapşırıq 4 videosunu soruşanlar var. Tapşırıq 4 videosu inşallah gelecek. Ne vaxtın dersi göre elbette ki orada çetin şeyler yazmışız. Bu arada tapşırıq 4'ün de tapşırıqlarını alta yazın bu videonun altından. Mən videonu çekmek için artık o tapşırıqlardan istifadə edeceğim. Tapşırıq deyəndə aslında onun bir adı var. Mən istemirəm, nə bilim, hashtag Elvin'e meydan okuyuram. Yani elə bir şeyler var. Yığışdırdım onları. Mənim timsalımda bunlar hamısı tapşırıq videosu. Bugünkü videomuzda sual cevap videosu. Deməli, mən bu şəkli Instagramda paylaşmıştım və Instagramda olan izləyicilər, followerlər mənim şəklimin altına sualları yazdılar. İndi mən o sualları cavablandıracağım. Bir də bu videonun altından suallarınızı da yaza bilərsiniz. Gələn sual cevap 2 videosunda sizin suallarınız səslənsin. Birinci sual. Nunuş, daha doğrusu Nunuş 57 yazıb ki, həyata keçməsini istədiyin arzun. Həyata keçməsini istədiyim arzum budur ki, aha, tapdım. Həyata keçməsini istədiyim arzum rejissor olmaqdır. Düzdür, rejissorluqdan əlavə arzular da var. Onlar ama kamera qabağında demirəm. Deməli, məsələn, bir arzumu götürür. Rejissor olmağı qoyduq bir qırağı, o məlum məsələdir inşallah. Onsuz da o peşə üzrə hazırlaşıram. İnşallah da nail olaram. Növbəti arzum YouTube'da tanınmaqdır. Yəni tanınmış olmaqdır, bir sözlə. Bəli, tanınmış olmaq. Növbəti suala keçirik. Deməli, Orxan Bağırzadə yazıb ki, maraqlı vayınları nə məqsədinə çəkirsən? Bildiyimiz kimi Instagramda mənim səhifəm var və orada arada bir vayın paylaşırdım. Əvvəldən çox paylaşmışam. Daha sonradan səhifəmi oğurladılar. 13 qaldıq səhifə. 13 min. Bəli, o səhifəni oğurladılar və mənim orada doluydu vaynlarım, gic-gic vaynlar idi, hiç maraqsız gülmən olmayan, o vaxt mənə gülmən gəldi. Təbii ki, üstündən 2-yi keçib, 3-dən neçə keçib, bilmirəm. Axır, bu yeni səhifəmdə əvvəllər, yəni bu yeni səhifədə 1 il olar demək olar ki, mən video paylaşırdım, vayn videoları. Ondan sonra ara verdim nə qədər, sonra da axırdan 2 dənə vayn paylaşdım ən son paylaşımlarda. İndi bu suala cavab da maraqlı vaynları nə məqsədə çəkirsəm? Səbəbi budur ki, yəni video çəkmək ümumiyyətlə mənim içimdən gəlir. Yəni doğrudan bu bir istəkdir. Çox yəni xoşlayıram videonu montaj eləmək, video çəkmək, sırf belə şeylər mənə maraqlı gəlir. Necə deyim, həvəs var bir sözlə. Bir də vaynlarda sizin üzrünüzdə gülüş yaratmaq üçün çəkirəm. Növbəti sual. Məlik nə? Məlik Məmməd. Məlik Məryəm yazıb bildirir ki, gələcək planlarım. Yenə də eyni demək olar. Bayaqdan eyni cavabları verirəm hamısına. Rejissorluq əlbəttə, gələcək planlarımda inşallah Allah qoysa kino çəkəcəm, YouTube kanalımı qaldıracam yəqin ki. Yenə də YouTube kanalda heç vaxt bağlamayacaq. Bunu siz bilin. YouTube-da mən hər dəfə videolar paylaşacağam. Yəni davam edəcək bu. Bu arada videoların daha çox düzəlməsi, yəni daha çox yaxşı olmasına artıq yavaş-yavaş fikir verirəm. Növbəti sual. Maga 910 yazır ki, saçımı niyə belə çox uzadırsan? Mən saçımı uzatmıram. Uzadıram. Saçımı uzatmaqdan məqsəd güdmürəm. Sadəcə olaraq mən uzun saç xoşlayıram, yəni məndə qısa saç yaraşmır. Gəlin belə eləyək. Baxın, mənim ilk videomu məsələn, demək olar ki, saçsız forma mənə yaraşmır. Yəni belə götürsək, əlbəttə ki, mənə saç daha çox yaraşır. Özünüz gördünüz videoda. Və indi bir dənə də bu videoya baxın, qısaca anons kimi. Mənim indiyənə kimi birinci videomdan son videom deməyim, çünki paylaşmamışam. Axırıncı neysə, demək olar ki, axırıncı videolarımdan olan bir hissə, sujet kimi necə dəyişilməyimi bu videoda görəcək saç qaydı. Və indi bir şey xahiş edəcəm, komentdə bunu da bildirəsiniz, artıq 3 koment oldu, tapşırıq 4 bu suallar, bir də ki bu komenti bildirərsiniz. Mənə uzun saç yaraşır, yoxsa qısa saç, bunu bildirərsiniz orada. Təbii ki, özüm onsuz da qıtıran deyirəm, uzun saç deyəndə ki, belə xoşdam. Keçək növbəti suala. Növbəti sualımız, gəldik bu suala. Azər Əliyev 98, bildiyimiz kimi Azər videolarında oynayan daim oğlu. Mənə yazıb ki, Elvin, məni unutma. Səbəbini indi mən sizə deyəcəm.
Benim dayım oğlu 685 banla birinci grupa Neft Akademiyasına kabul oldu. Ama prezident təqaüdü almadı. Səbəbini indi sizə deyəcəm. 5 nömrəli məktəbdə oxuyur. Orada 2 dənə müəllim, idman müəllimi ilə Azərbaycan dili müəllimi. Dayım oğluna 4 yazıb atestatda. Ona görə də onların adından, yəni o 4-lərə görə prezident təqaüdündən yəni çıxır. Yəni prezident təqaüdü verilmir. Və bir söz demək istəyirəm. Bütün müəllimələr, bütün fənlərdən 5 alan insan idmandan 4 alıb. Yəni idman müəllimi burada doğrudan da çox böyük günah işləyir. Bəli. Onun yəni gördüyünüz kimi, indi özünüz deyin. Bu düzgündür mü? Yoxsa yox. İdman. Azər, sənə buradan uğurlar arzu edirəm inşallah. Gələcəkdə sənə uğurlar diləyirəm. Olan şeydir yəni ki, həll eləyərik, narahat olma. Onlar hansısa həll olunacaq hamısı. Sadəcə olaraq videoda da mən bildirdim bunu. Xahişimə görə. Keçək növbəti kommenta. Növbəti komment deməli Pərviz 919 yazıb ki, ən yaxın dostların kimdir və onlar haqda nə deyə bilərsən? Ən yaxın dostlarım elə biri Pərvizdir. Özü komment yazan, bildiyimiz ki, o da videomuzda çəkilib. Əlidir, o da videolarımızda çəkilib və Sabirdir. Yəni bu 3 insan mənim ən yaxın dostumdur deyəndə, yəni ən yaxın mən necə götürürəm? Həmişə mənim yanımdadırlar, hər zaman mənlə bir yerdədirlər. Yəni mən ən çox onlarla olduğuma görə onlar da mənim ən yaxın dostumdurlar. Hə, bir də sualda yazıb və onlar haqda nə deyə bilərsən? Onlar haqda deyə bilərəm ki, siz olmasanız doğrudan da, yəni siz elə bir ki, digər dostlardan fərqlənirsiniz. Necə deyim? Mən məsələn bu məktəbə gəlməsəydim, 5 məktəb dəyişmişəm, bunu da deyim. Əgərləni mən ən sonuncu məktəbə gəlməsəydim, məsələn Sabirlə Pərvizi tanımayacaqdım. Əli də bura köçməsəydi, yenə də yəni ki son köçmə halı 3 dəfə köçmüş, yox 2 dəfə, 3 dəfə. Məsələn şot edirdim. Köçmüşük bura, biləcə Əliyə. Hamısı ilə burada tanış olmuşam, Əli ilə, Pərvizlə, Sabirlə. 3 insanla da, bu 3 dostumla da burada tanış olmuşam. Bircə onu deyə bilərəm ki, çox yaxşı dostlardılar. Yəni hər insana belə dost nəsib olmur. Keçək növbəti kommenta. İlahə Hüseynli yazıb ki, rejissorluğu sevmənin səbəbi. Yenə də rejissorluğa gəlirik. Rejissorluğu sevməyimin səbəbi. Yəni açıq aydın məsələdir ki, bütün günü video montajındayam, necə deyim, düzdür, dərslər də var. Bundan əlavə amma yenə də mən bu işi atmıram. Yəni ki, video çəkirəm, montaj edirəm. Bildiyimiz kimi bir montajım vaxtı elə ola bilər 4 saat olsun. Videodan aslında. Məsələn, indi bu videonu ola bilsin ki, mən 4 saat bəlkə də montaj elədim. Çünki çox danışdım, çox ığıldadım, ığıldan yerləri kəsmək lazımdır. Mahnıdır, nə bilim, səs effektləridir, kəsmə işləri, son, nə bilim, çoxdur, həddindən artıq çoxdur. Amma bu məndə bir həvəs oyadır, necə deyim, çox maraqlı gəlir mənə. Yəni bunu eləyəndə, necə deyim, sevinirəm bir sözlə. Sevinç yaradır. Sevinç. Adam sevinç yox ha, içdən gələn sevinç. Növbəti komment. Nərmiş 3 yazıb ki, bunu cavablandırmayacağım. Nə deyim? Deyim, nə deyim? Deyim, nə deyim? Komment keçdim. Bədəlov Official yazıb bildirir ki, nə deyirəm, radio efirlər. Bədəlov Official yazıb ki, indiyə qədər neçə qızı sevmişsən ya da elə belə vaxt keçirmişsən. Hüseyin, səndən gözləməzdim. Bu nə sualdır? Bu nə sualdır? Mənim indiyənə kimi neçə qızı sevmişəm deyəndə 190 635. Hə, sualın cavabını səhvləndirirəm. 1190. Zarafat edin. 1190. Heç biz tərəfdə 1190 dənə qız yoxdur. Var? Yoxdur. İndiyənə kimi 3 qız sevmişəm, səhv eləməmsə. Hə? Hə? 3 qız olsun. Cümşid Əsədzadə yazıb ki, YouTube kanalının ortaq... Nə? YouTube kanalına ortaq düşünürsən, məsələn, mənlə dünya turuna çıxmaq, vlog falan. Əlbəttə ki, düşünürəm, bu olacaq, yəni bir YouTuberla, hər hansısa bir YouTuberla bir vlog videosu çəkəcəm. Hər hansısa çıxmağa, necə deyim, ya bir yerdə video çəkəcək, təbii ki. Amma bu gələcəkdə olacaq, nəyə görə? İndi izah edin. Bizdə Azərbaycanda YouTube inkişaf eləməyib. Çox aşağı səviyyədədir və demək olar ki, yox səviyyəsindədir. Ən çox abunəsi olan 20 mindir. Yəni 100 minə çatan fəxr edə bilər ki, Azərbaycanda bu 100 minə çatır. Halbuki digər ölkələrdə milyonu keçənlər var. Yeganə ölkə biz oluruq ki, YouTube bizdə ən aşağı səviyyədədir. Ona görə də inşallah gələn ildən, inşallah yəqin ki, gələn ilə kimi YouTube-da qalxış olar, bir irəliləyiş olar. Mən belə görürəm ki, kanal artıq artır Azərbaycanda. Qabağa gedən kanallar da artır. Yəni mən də YouTube-a yeni başlamışam belə götürsə və yaxşı da gedirəmsə, fərəmirəmsə. Yəni bu qədər.
Cümçü, sən də cavab verim, əlbəttə ki, çəkəcəm inşallah. Növbəti koment. Prost da Əlişqay yazıb ki, ilk videonu qoyanda utunmuşdun. Utunmuşdun? Hansı dildədir bu? Bir dəqiqə yazıb, utunmuşdun. Yazdım, utunmuşdun. Hı? Qızabıyli. Utunmuşdun. Neyse. Yəqin ki, demək istəyirib, ilk videonu qoyanda utanmışdın. Utanmışdım deyəndə ilk videomuydu, heç bilmirdim özümü necə aparım, necə danışım. Məsələn, o videodan bu videoya kimi gəlsək, məndə çox danışıq, sərbəst olmaq. Yəni, mən artıq danışmaq, sərbəst, izah etmək, mən sizi zarabət eləm. Doğrudan da artıq məndə sərbəst danışıq meydana gəlir. Çox sadə şəkildə test-tes, hətta onu deyərdim ki, mən artıq sərbəst şəkildə bir aparıcı kimi. Hətta mən xəbərlərdə də yəni, iştirak edə bilərəm. Bir xəbər videosu çəkəcəm. Görək, xəbərlər apara bilərəm. Məsələn, bir xəbər götürək. Xəbər. Adolf Hitlerin hazırladığı nisas düşkələrində... Adolf Hitlerin hazırlatdırdığı nasist düşərgələrinin birində otağın qapısı açılır və bir növbətçi əsirlərə hazırlaşın, duş qəbul etməyə gedirsiniz, deyə yüksək səslə xəbərdarlıq edir. NASA'nın bildirdiyi xəbərlərə görə son alınan məlumata əsasən artıq yeni güc yaranmışdır və bu gücün adı İlandır. Və belə götürsək, bütün güclər yerlərini dəyişərək, məsələn, mən buğa gücü yəmcə qoç gücü olmuşam deyə bilərik və bu güclər haqqında qısaca da olsa bir məlumat verəcəm. Məsələn, artıq güclər öz yerini dəyişiblər, mən mayın 12-sindənəm, buğayam. 13 may, 21 iyun, artıq mən çıxdım, buğa deyiləm. Mən artıq qoçam. Niyə qoçam? Niyə? Qəbul eləmirəm? Yox, qəbul eləmirəm. Bəli, eləmirəm. Suallara davam. Hə, sual bitdi. Heç, tamam, axırıncı suala cavab vermədim. İlk videomu qoyanda utanmışdım, nəyə görə? Çünki mənim ilk videom idi, ona görə də utana bilərəm. Yəni, utanmışdım, hə, utanmışdım. Nəsə, dostlar, bu videonun da sonuna gələk. Yəqin ki, video artıq çox oldu, heç ələ montaj eləməmişəm. Sağda baxın, 15.57 görürsünüzsə, İndi mən bu videonu təxmini belə götürsək... 19 neçəsə hazır edib, YouTube-da da təxmini saat 9-10 arası paylaşacağım, inşallah. Videoda yəqin 7 dəqiqə, 8 dəqiqə olar. Nəsə, dostlar, bu videonun da sonuna gələk. Əgər videonu bəyəndirsə, videonu like eləməyə, koment yazmağa və ən əsas kanala abunə olmağı unutmayın. Tam burada çıxan linkdən də mənim Gülməmə Challenge videom var idi, o videonu izləyə bilərsiniz. Digər videolarda görüşmək üzrə, sağ olun, salamat qalın.